Beyləqan rayon Əlinəzərli kəndinin vətənpərvər gənclər tərəfindən şəhid Laçın Aliyevə həsr olunmuş video çarxı sizlərə təqdim edirik. Bugün sizə qürur yeriniz olan şəhid Laçın Aliyevdən danışacaq. Laçın Aliyev Rasimoğlu 1992-ci il yanvarın 22-sində Göranboy rayonunun Yəhərçi Qazaqlar kəndində anadan olub. 2010-cu ilin yanvar ayından 2011-ci il iyul ayına qədər ensaylı hərbi hissədə müddətli həqiqi hərbi xidmətdə olub. Ordu sıralarından təxris olunduqdan sonra o 2012-ci ildə 6 aylıq gezir kursunu müvəffəqiyyətlə bitirmiş və 2012-ci ilin aprel ayında müddətdən artıq həqiqi hərbi xidmətə başlamışdı. Hərbisi kimi ilk xidmət etdiyi yer Beyləqan rayonunda yerləşən ensaylı hərbi hissə olmuşdur. 6 il posta ləyaqətlə xidmət etdikdən sonra Beyləqan rayonunda Həmrə taburunun 2-ci bölümündə komandir müavini vəzifəsində çalışmışdır. Azərbaycan ordusunun gizri olan Laçın Aliyev 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Cəbrailin və Füzulinin azadlığı uğruna gedən döyüşlərdə savaşıb. Laçın Aliyev oktyabrın 25-ində Füzuli rayonunun Kürtlər kəndində qəhrəmancasına şəhidlik zirvəsinə ucalmışdır. Qəhrəman şəhidimiz şəhadətindən sonra vətən uğrunda Cəbrailin azad olunmasına görə, Füzulinin azad olunmasına görə medallarla təltif edilmişdi. Şəhidimiz ailəli idi. Aylin adında bir qızı və döyüşlərin başladığı günün sabahı, yəni 28 sentyabrda yeni doğulmuş, üzünü belə görmədiyi, amma zəng edib adını özü qoyduğu Cahid adlı bir oğlu yadigar qaldı. Ruhun şad olsun, cənnət qorxulu şəhidim.